Bugün Dövlət Turizm Agentliyinin kollektivi koronavirusa qarşı vaksinasiyadan keçib, əməkdaşlarımız peyvəndləmə prosesini lentə alıb. İzləyək. Dövlət Turizm Agentliyinin könüllü şəkildə vaksinasiyadan keçmək istəyən əməkdaşları həkim müayinəsindən sonra Əfəndiyev adına 2 saylı şəhər kliniki xəstəxanasında peyvənd olunub. Vaksinasiyada Çin istehsalı Sinovac şirkətinin CoronaVac vaksinindən istifadə olunub. Bizdə bugün, ancaq bugün bizdə 120 nəfər adam, bizim Dövlət Turizm Agentliyi həm aparat işçiləri, həm də bizim tabelimizdə olan müəssisələrin işləri bura gələcəklər və vaksinasiyadan keçəcəklər. Niyə görə? Çünki əgər biz normal həyatə qayıtmaq istəyiriksə, mütləq vaksinasiyadan keçməliyik. Əlbəttə ki, əgər vaksinasiya normal o qaydada getsə, çox müsbət olacaq turizm üçün, çünki biz gecə tezi onsuz da biz sərhədləri açacağıq. Agentliyin mətbuat katibi Kənan Quluzadə bütün dünyada peyvənd çatışmazlığının olduğu bir dövrdə vətəndaşların vaksinasiya edilməsinin ölkə rəhbərliyinin bu sahəyə diqqətini və qayğısının göstəricisi olduğunu bildirdi. Narahatlıq yoxdur, özümü yaxşı hiss edirəm. Yəni heç mən bu proses başlanandan da belə deyək də, elə ilk meyllərdən olmuşam ki və ətrafımı da çağırmışam ki, amma vaksinasiyadan keçdim. Peyvəndləmədən əvvəl vaksin vurulacaq şəxslər müayinə otağında tibbi müayinədən keçiblər. Hər hansı əks göstəriş olanlara vaksin vurulmayıb. Əksəriyyət problem olmur, amma hərdən bir yuxluluq, yüngül halsızlıq, başqa heç bir problem olmur. Bugün bir problemi olan kim nəsə qarşılaşsın, bilmem, vəsləhət bilmədiniz. Olub bir iki adam, hansı ki deyiblər ki, uşaqlıqda anafilaksi çox keçirdiblər, nəsə allergiya problemlər. Xəstəxanada prosesin yüksək səviyyədə keyfiyyətlə təşkil edilməsi məqsədi ilə bütün lazımi tədbirlər görülüb. Peyvənd otaqları zəruri tibbi və gigiyenik avadanlıqlarla təchiz edilib. Agentlik əməkdaşlarına bildirildi ki, ikinci partiya vaksin vurulması üçün mobil telefona SMS göndəriləcək. Turanə Tağızadə, İsa İsmailov, Space Xəbər.